Ermənistan sosial media hesablarında paylaşılan mülki şəxslərin və mülki infrastrukturun güya silahlı qüvvələrimiz tərəfindən atəşə məruz qalması barədə məlumatlar tamamilə yalandır. Dezinformasiya xarakteri daşıyır. Bu barədə APTV-yə Müdafiə Nazirliyindən bildirilib. Nazirlik qeyd edir ki, mülki şəxslər və heç bir mülki obyekt silahlı qüvvələrimiz tərəfindən hədəfə alınmır. Yalnız legitim hərbi hədəflər zərərsizləşdirilir.